Hər birini salamıram, hörmətli müəllimlər. Bu video izahımızda MHŞM 2023 test bankından tənliklər sistemi test 2 izahlarına gəlin bərabər şəkildə baxaq. Birinci sualda nə deyilir? Deyir ki, tənliklər sistemindən x, y, z hissəsini tapın. Demək, tənliklər sistemi bu şəkildə verilib, bərabərdir 4. Sonra y kvadratı z bölünsün x bərabərdir 9. Bir də z kvadratı x bölünsün y bərabər 16. Bax belə, və hər biri müsbət ədəddir. Gəlin biz bunu tərəf-tərəfə vuraq. Z vurulsun, y kvadratı z bölünsün x vurulsun, z kvadratı x bölü y bərabərdir, 36 vuraq 16. Bax buradan bu z ilə bu z, bu x ilə bu x, bu y ilə bu y gedir, nə qalır? X, y, z-in kvadratı bərabərdir, 6 vuraq 4-ün mərtəzə kvadratı. Buradan nə alıram? X, y, z hasili 24-ə bərabər olmuş olur. Bu belə. Bizdən elə x, y, z hasilini soruşur, doğru cavab olur. 1, B variantı. Davam edək, ikinci sual. A parametrinin hansı qiymətində sonsuz sayda həlli var? Sonsuz sayda həlli olması üçün birinci tənliklər sistemimizi yazaq. Bərabər 9. 5x üstə gələk. A, y bərabər mənfi 15. Deməli, sonsuz sayda həlli olması üçün nisbətlər bir-birinə bərabər olmalıdır. Bərabər 3 bölüyə bərabərdir. 9 bölək mənfi 15. Bax belə, buradan hər ikisini bərabərləşdirsəm, 3 ixtisar gedir 3, burada qalır 5. A bərabərdir mənfi 5. 2 doğru cavab oldu. B variantı. Üçüncü sual, tənliklər sistemindən z-i tapın. Necə eləyək? X, y hasili mənfi 5-ə bərabərdir. X, z hasili mənfi 8-ə bərabərdir. Y, z hasili isə 10-a bərabərdir. Tərəf-tərəfə vursam, x-in kubu vuraq, y-in, daha doğrusu x-in kvadratı vurulsun, y-in kvadratı vuraq, z kvadratı bərabərdir. Müsbət 400. Buradan x, y, z də alıram ki, 20-yə bərabər olmuş olur. Baxın, x, y hasili nəyə bərabər? Mənfi 5-ə. Buradan gətirib yerinə mənfi 5 vuraq z bərabər 20 yazsam, z-in mənfi 4-ə bərabər olmuş olduğunu almış oluruq. Amma burada bir dəfə də axı bu mənfi 20-yə bərabər ola bilər. X-i qırq z bərabər mənfi 20 gətirib yerinə, burada x-i qırqın yerinə mənfi 5 vuraq z bərabər mənfi 20 yazsam, z bərabər müsbət 4 alaram. Doğru cavab olur. 3 A variantı. Dördüncü suala gəlin baxaq. Sual 4. X kvadrat y üstə gələk x y-in kvadrat bərabər 15. X üstə gələk y bərabərdir 5-dir. X kvadrat plus y kvadrat soruşur. Deməli, birincidən əgər mən x y çıxarsam, mürtəzə xaricinə x plus y bərabər 15 alaram. Bu cəmi yerinə 5 yazsam, deməli, hasil nəyə bərabər olar? 3-ə bərabər olmuş olar. İndi baxın, bunu soruşur bizdən, düzdürmü? X kvadrat üstə gələk y kvadrat bərabər x plus y-in mürtəzə kvadratı minus 2xy şəklində hesablaya bilərəm. 5-in kvadratı minus 2 vuraq 3, 25-dən 6 çıxaram, 19. Doğru cavab oldu. 4, B variantı. 5-ci sual tənliklər sistemindən. Sual 5. X üstə gələk y bərabərdir 12. Kökün altında x minus kökün altında y bərabər 2 vurulsun. 4-ün üzərindən kökü atdı. X-y hasilini soruşur. Birinci ifadənin hər tərəfini kvadrata yüksəltsəm, x plus y minus 2 kökün altında x-y bərabərdir. 4 vurulsun kökün altında x-y. Buradan x plus y nəyə bərabər oldu? 6 kökü atdı x-y. Axı bu cəminin də qiyməti 12-dir. Yerinə 12 yazsam, 12 bərabər 6 kökü atdı x-y. Kökün altında x-y bərabər 2. X-y bərabərdir 4. Doğru cavab oldu. 5D variantı. 6-cı sual. Sual 6. Nə deyilir? Baxaq. 6-cı sual. 3 vurulsun. X plus y bərabər x-y. Düzdür mü? 4 vurulsun. Y plus z bərabər mənfi y z. Bir də 3 vurulsun, x plus z bərabərdir 2 x z. 1 bölə x, 1 bölə y, plus 1 bölə z cəmini soruşur. Mən bunu bu şəkildə yaza bilərəm. X bölünsün y, bölünsün x, y bərabərdir. Deməli, 3-də 1-ə. Sonra, y plus z bölünsün y, z bərabərdir. Mənfi 4-də 1-ə. Bu şəkildə. Bir də x plus z bölünsün x, z bərabərdir. 3-də 2-yə bərabər olmuş oldu. Sonra bunu necə edək? Baxın, bunu belə bir yaza bilərəm. X bölünsün x, y üstə gələk y bölə x, y bərabər 3-də 1. Düzdür mü? İxtisar getsə, qalır mı burada? Nə? Qaldı burada 1 bölə y üstə gələk 1 bölə x bərabər 3-də 1. Daha hər dəfə bu şəkildə yazmayacaq. Birbaşa yazsam, 1 bölə z üstə gələk 1 bölünsün y bərabər mənfi 4-də 1. Bir də 1 bölünsün x üstə gələk 1 bölünsün z bərabərdir. Əslində burada z olmalıdır. Burada 1x-in bir fərqi yoxdur. 3-də 2.
Taraf tarafı toplasam her hasından 2 denedim. 2 vurulsun. 1 bölü y üstüne gelip 1 bölü x plus 1 bölünsün. Z beraberdi. 3'te 1'in üstüne 3'teki gelirim 1. 1'den 4'te 1 çıxıram. 4'te 3. 2 de bölse neçe kalır? 8'de 3. Doğru cevap oldu. 6 C variantı. 7. sual. Sual 7. X minus y 12'ye beraberdir. Kökün altında x plus kökün altında y beraber 6 olarsa ve bizden soruşur ki x bölünsün y nisbətini tapın. Bu ifadenin her tarafın kvadratı yüksətsəm. X üstə gələk y, üstə gələk 2 kök altında x, y bərabərdir. Almış oluram, deməli 36. Ya da belə yazaram. Mən kvadratı yüksətmərəm. Birinci ifadəni yazaram ki, kök altında x plus kök altında y, kök altında x minus kök altında y bərabər 12. Və burada axı bu ifadənin qiyməti nəyə bərabər? 6-ya. Bunu yenə 6 yazsam nə qalır? Kökün altında x minus kök altında y bərabər 12-ni 6-ya bölsəm 2. Və bir də biz bilirik ki, bunların cəmləri də 6-ya bərabərdir. Tərəf-tərəfə toplasam, 2 kök altında x bərabər 8, kök altında x bərabər 4. Deməli, x də bərabər olacaq 16. X-in qiymətini tapdıq. Yerinə gətirib, bax, burada 4 yazsam. 4 minus kök altında y 2-yə bərabərdirsə, kök altında y 2-yə bərabər olar, y də bərabərdir 4. Bizdən nə soruşur? X bölə y nisbətini soruşur. 16 bölə 4 bərabərdir 4. Doğru cavab olur. 7 B variantı. 8-ci suala baxaq. Sual 8. Deməli, 4-ün zədən kök altında x minus 4-ün zədən kök altında y bərabərdir 2 veribdi. Və kök altında x-də gələk kök altında y bərabərdir 4 minus, deməli, bunda plus, plus yazaram 2 vurulsun. 4-ün zədən kök altında x, y bərabərdir 4 yazaram. Bax, birinci, ikinci ifadə bu ifadə mənə verəcək. 4-ün zədən kök altında x, y gələk. 4-ün zədən kök altında y mürtəzə kvadratını verir. Açılışını verir. Bərabərdir 4. Düzdür. Onda mən bunun yerinə yazaram. Bu kvadratı buradan silərəm. Müsbət mənfi 2 yazaram. Bu təbii ki, müsbət 2-yə bərabər ola bilməz. Çünki fərqlər də müsbət 2. Cəmlərinə baxaq. Daha doğrusu mənfiyə bərabər ola bilməz. Çünki kökün dərəcəsi cütdür. Mənfi çıxa bilməz. Müsbət 2. Bax, bunları tərəf-tərəfə toplasam. 2 vurulsun. 4-ün zədən kök altında x bərabər 4. 4-ün zədən kök altında x bərabər 2. X bərabər 16 almış olaram. Onda deməli 4-ün zədən kök altında y isə 0-a bərabər olur. Y-də bərabər oldu 0. X plus y cəmini soruşur. 16 üstə gələk 0 bərabər 16. Doğru cavab olur. 8 E variantı. 9-cu sual tənliklər sistemindən x kvadratı plus y kvadratını tapın. Deməli, tənliklər sistemimiz 3xy üstə gələk x minus y bərabər 15-dir. X minus y də fərqi də 6-ya bərabər. Bax, bu ifadənin yerinə 6 yazsam, nə olacaq? 3xy bərabər 15-dən 6 çıxaram 9, xy də bərabərdir 3. Deməli, fərq hasillər də 3-dür. Fərqlər 3-ə bərabər olsun. Deməli, x kvadratı plus fərqləri 6-da hasillər 3-dür. Və bunu soruşur. Bunu yazaram ki, x minus y mürtəzə kvadratı plus 2xy şəklində. Fərqləri 6-da 6-nın kvadratı üstə gələk 2 vuraq 3, 36-nın üzərinə 6 gəlsəm 42. 9 doğru cavab oldu, C variantı. 10-cu sual tənliklər sistemindən y kvadratını tapın. X kvadrat minus 2xy plus 4y-nin kvadratı bərabər 31. Deməli, x minus y də bərabərdir 4. Bax, bu ifadəni yazaram ki, x minus y mürtəzə kvadratı üstə gələk, 3y-nin kvadratı bərabər 31. Bu ifadə 4-sə 4-nin kvadratı 16 üstə gələk, 3y-nin kvadratı bərabər 31, 3y kvadratı bərabər 15, y kvadratı bərabərdir 5. Bizdən də bunu soruşur, doğru cavab oldu, 10 D variantı. Sual 11. 11-ci suala baxaq. Nə deyilir? Deyilir ki, x plus y bölünsün, x minus y üstə gələk, x minus y bölünsün, x plus y bərabərdir 5. Ortak məxrəc x minus y, x plus y gətirsək, olacaq x plus y mürtəzə kvadrat üstə gələk, x minus y mürtəzə kvadrat bərabərdir 5. Bu məxrəcin yerinə mən 4 yazaram. Bunu silərəm, burada 4 yazaram. Sürətə açaram, x kvadrat üstə gələk, y kvadratı, müsbət mənfi 2 xlər gedir. Bunlardan 2 dənədir, 5 dəfə 4-ün 20. Nə qaldı? X kvadrat plus y kvadrat bərabər 10. Doğru cavab olur. 11 A variantı. Sadələşdirmələri sürətli şəkildə yazıram. Artıq siz bunları mütləq bilməlisiniz. Yəni, baxanda deməyin ki, müəllim bunu necə elədi, hardan aldı deyə. Adi ixtisardır, bölmə. 1 bölünsün y bərabərdir 5-dir. Deməli, bunu da birbaşa 5-ə bölsəm, 1 bölünsün x minus 1 bölə y bərabər 3-dür. Tərəf-tərəfə toplasam, 2 bölünsün x bərabər 8-dirsə, x bərabər olacaq 4-də 1.
Düzdür. X 4 də 1-dirsə, onda 1 bölü x nəyə bərabər olacaq? 4-də bərabər olacaq. Bunu yenə 4 yazsam, 4 minus 1 bölü y bərabər 3, 1 bölü y bərabər 1-dirsə, y də elə 1-ə bərabər olmuş olar. Bizdən də soruşur, y bölü x, y-in yenə 1 yazaram, x-in yenə 4-də 1, o da bərabərdir 4. Doğru cavab oldu, 12 B variantı. Sual 13. Nömrə 13. Gəlin 13-ü vurub açıb sadələşdirək. 5Q üstə gələk, tənlilər sistemini həll edin deyir. 6Y üstə gələk, 3 bərabərdir, 33 plus Y. 3Q üstə gələk, 6 minus 5Y bərabər, 26 minus 2Q. Sadələşdirsək, 5Q üstə gələk, 5Y bərabərdir, 30. Burada qaldı 5Q minus 5Y bərabərdir, 20. Tərəf-tərəfə toplasam, 10x bərabərdir 50, x bərabərdir 5 almış olar. X-i yenə 5 qoysam, 25 plus 5y bərabərdir 30, 5y bərabərdir 5, y bərabərdir 1. Deməli, tənliklər sistemin həlli 5-1 olmuş olur. 13 doğru cavab oldu, A variantı. Sual 14. X vurulsun x minus y bərabərdir 27. Y vurulsun x minus y bərabərdir mənfi 9. Tənliklər sistemindən... Bir dənə bir tənlilər sistemi baxaq görə nəyə soruşur? Aha, tapdım. Modul x minus y soruşur. Gəlin indi baxaq. Bunu tərəf-tərəfə bölərsəm əgər mən olacaq. Bunlar ixtisar gedər. X bölünsün y bərabər 27-ni 9-a böləndə mənfi 3. X nəyə bərabər olar? Mənfi 3 y bərabər olmuş olar. İndi harada x var, yenə gətirib mənfi 3 y yazsam, məsələn birinci ifadədə, mənfi 3 y vurulsun, mənfi 3 y minus y bərabərdir 27. Mənfi 3 y vurulsun, mənfi 4 y bərabər 27. Buradan alaram ki, 12 y-in kvadratı bərabər 27. 3-ə bölsəm, burada qalır 4, burada qalır 9. Y-də bərabər müsbət mənfi 3 bölünsün, 2 almış olur. 2-də 3 tapdıq. X-i tapsam onda, x-də bərabər deyil, müsbət mənfi, deməli 2-də 9 almış olarıq. Bu belə, bu x-in qiyməti, bu y-in qiyməti. X-i minus y-i soruşur, amma modul da soruşur. İndi gəlin baxaq. Deməli, mən 2-də 9-dan çıxaram, 2-də 3 bərabərdir. 2-də 6 da bərabərdir 3. Bir dəfə 3 alaram, bir dəfə də alaram, deməli, mənfisini götürsəm, mənfi 2-də 9, minus 2-də 3 bərabərdir. Modulda soruşduğuna görə müsbət olur. 12-ni 2-ə bölsəm, 6. Doğru cavab olur, 14. C variantı. Bax, belə. Davam edək, 15-ci sual tənliklər sistemindən x plus y cəmini tapın. 15-ci sualda bu kök altında x-in kubudur deməkdir. Üstə gələk. Kök altında y-in kubu, kökün altına salsın. Və bunu da kublar düsturuna görə açsam, kök altında x plus kök altında y, x plus y minus, kökün altında x, y bərabər də 35. Bu cəmin yerinə nə yazaram? 5 yazaram. 5 yazsam olacaq x plus y minus kökün altında x, y bərabər 35-i boşa bölsəm 7. Düzdür, bu belə. Sonra bax, bu ifadə verilir. Bu ifadənin hər tərəfin kvadratı yüksəldərəm. Bax, buradan yazıram. Kök altında x plus, kök altında y bərabərdir 5. Kvadratı yüksəlsəm, x plus y plus 2 kök altında x y bərabərdir 25. Düzdür. İndi, buradan 2 kök altında x y taparam. Yazaram ki, və yaxud da x plus y əvəz edərəm. 25 minus 2 kök altında x y yerinə yazsam, 25 minus 3 kökün altında x, y bərabərdir 7, kök altında x, y bərabər 6. 6-dırsə bunun yerinə 6 yazaram, 25 minus 12 bərabərdir 13. Doğru cavab oldu, 15C variantı. 16-cı sual tənliklər sistemindən x kvadrat minus y kvadratını tapın. X minus 3y, x plus 3y verib bizə. Düzdür, bərabərdir 32 minus 5y kvadratı. Buradan x plus 2y bərabər 8. Düzdür mü? Bu bizə nəyə verir? Sürət mənə verir. Sürət nəymiş? Üzr olsun. Birinci tənliklər sistemində birinci ifadə mənə verir. X kvadrat minus 9y kvadratı bərabər 32 minus 5y kvadratı. Bir tərəfə keçirsəm x kvadrat minus 4y kvadrat bərabər 32. Açaram bunu. X minus 2y, x plus 2y bərabər də 32. X plus 2y-in yerinə 8 yazaram. Nə qalır? X minus 2y bərabər 4. Axı, x plus 2y-im də 8-ə bərabərdir. Yeni bir tənliklər sistemi alıb tərəf-tərəfə toplasam, 2x bərabər 12, x bərabər 6. 6 minus 2y bərabər 4-dürsə, buradan y-də 1-ə bərabər olmuş olur. Nə soruşur? X kvadrat minus y kvadrat. 36-dan 1 çıxaram, 35. Doğru cavab olur, 16 A variantı. Sual 17. Tənliklər sistemindən y-də tapın. X minus y fərqi 4-ə bərabərdir. X, y minus x-in kvadratı bərabər 20-yə.
İkinci tənlikdən x-i çıxarsam, y-2 olur, bərabər 20. Bu da, əgər x-y fərqi 4-ə bərabərsə, y-x fərqi mənfi 4-ə bərabər olacaq. X bərabər oldu, mənfi 5. X mənfi 5 isə, mənfi 5 minus y bərabərdir 4. Y bərabərdir, mənfi 9 almış olarak. Doğru cavab olur, 17 E variantı. Sual 18. X kvadrat bölünsün, x minus y bərabər, y kvadrat bölünsün, x minus y. Bir də verib, 2x plus y bərabər 3-ə. Deməli, burada x, y, deməli, x kvadrat, y kvadratına bərabərdirsə, x minus y fərqli olmalı 0-dan, x fərqli olmalı y-dən. Deməli, x mənfi y-ə bərabərdir. Yəni, bir-birinə bərabər ola bilməz. Bir-birinə bərabər olsa, məxrəc 0-lar. Buna görə də bir-birlərin əksi ilə bərabərdirlər. Buradan yazıram ki, 2x minus və yaxud da y bərabər mənfi x yazsam, bunu yenə x bərabər 3. X bərabər 3 alaram. Deməli, onda y bərabər olacaq, mənfi 3. Hasilə soruşursa, 3 vurulsun, mənfi 3 bərabər, mənfi 9. 18 doğru cavab olur, B variantı. Sual 19, tənliklər sistemini həll edin. 19-cu sual. 3x üstə gələk, 5y bərabər, mənfi 14. 4x minus y bərabər, 12. Düzdür. Tənliklər sistemini həllini soruşursa, birinci ifadənin hər tərəfini 5-ə vuraram. 3, ikincinin daha doğrusu. 5-ə vursam, 22x minus 5y bərabər 60. Tərəf-tərəfə toplasam, 23x bərabərdir, deməli, 46, x bərabər 2. X 2 desə, 4 dəfə 2-nin 8 minus y bərabər 12, y bərabər mənfi 4. Deməli, olacaq 2, mənfi 4. Doğru cavab oldu, 19C variantı. 20-ci son sualımıza gəlin baxaq. Deyil, A parametri hansı qiymətində? Ədədlər sütənlərsinin həll olar. Yəni, x-in yerini 2 qayaz, y-in yerini 3 qayaz. 2K üstə gələk 3 dəfə 3-ün 9K bərabərdir 2A. Aşağıdan 3 dəfə 2-in 6K minus 12K bərabərdir mənfi 12. Deməli, 6-dan 12 çıxaram. Mənfi 6K bərabər, mənfi 12, K bərabər 2. Buradan aldım ki, 11K bərabər 2A-dasa, 11 vura K-nı yenə 2 yazaram. 2 vurusuna, 2-lər getdi, A bərabər 11. Doğru cavab oldu, 20B variantı. Bu qədər, diqqətinizə görə sağ olun.